Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Prezidentin köməkçisi Hikmət Hacıyev, diplomatik korpus nümayəndələri ilə birgə işğaldan azad olunmuş bölgələrə səfər ediblər. Belə ki, Ermənistanın işğalından azad olunan ərazilərə səfər edən Azərbaycandakı xarici səfirlər, hərbi ataşələr və beynəlxalq təşkilatların Azərbaycandakı nümayəndəliklərinin rəhbərləri Cəbrayıl rayonunun Cocuq Mərcanlı və Cəbrayıl şəhərində olublar. Azərbaycan Prezidentin köməkçisi, Prezident Administrasiyasının xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev xarici diplomatlara şəhərlə bağlı geniş məlumat verib. Diplomatlar Cəbrayıldakı qəbirsanlıq, mədəniyyət evi və oradakı bütün dağıntı ilə tanış olublar. Onlar daha sonra Xudafərin körpüsü istiqamətində hərəkət ediblər. Prezident İlham Əliyev əmək pensiyalarının indeksləşdirilməsi haqda sərəncam imzalayıb. Sərəncama əsasən 2021-ci il 1 yanvar tarixinə dək təyin edilmiş bütün növ əmək pensiyalarının sığorta hissəsi orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq indeksləşdirilir. Bundan başqa 2021-ci il 1 yanvar tarixinə dək qeydə alınmış pensiya kapitalı məbləğləri istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsinə uyğun indeksləşdirilir. Space TV-nin prezidenti Vaqif Mustafayev tutduğu vəzifədən istifa verib. Kanala rəhbərlik müvəqqəti olaraq Vaqif Mustafayevin müavini Kamil Şahverdiyevə tapşırılıb. Xatırladaq ki, Vaqif Mustafayev kanala 2006-cı ildən rəhbərlik edirdi. Kanala faktiki rəhbərlik edən kanalın icraçı direktoru Kamil Şahverdiyev Rəşid Behbudov fondunun rəhbəri görkəmli sənətkar Rəşid Behbudovun kürəkənidir. İdealara görə Kamil Şahverdiyev kanalı müvəqqəti yox, daimi rəhbər olacaq və ciddi keyfiyyət dəyişikliyi edəcək. Space TV-nin rəhbəri Vaqif Mustafayevin birdən-birə istifa verməsi mətbuatda olduqca maraqla qarşılanıb. Məsələ aydınlıq gətirən telekanalın təsisçisi mərhum Prezident Heydər Əliyevin qızı Sevil Əliyeva deyib ki, mətbuata gedən məlumat tam doğru deyil. Vaqif Mustafayev kanaldan özü çıxmayıb. Təsisçi kimi Sevil Əliyeva onu şəxsən vəzifədən əzad edib. Stat. Məsələ orasındadır ki, Space-in fəaliyyəti onun təqdim etdiyi kontekst ciddi narahatlıq doğururdu. Mən əsasən xaricdə yaşayıram və onun verilişlərini yalnız Bakıya gələndə izləyərdim və etiraf etməyə məcbur oldum ki, çoxsaylı irad, kəskin tənqid, bəzən də kif səhifələrində peyda olan məsələlər tamamilə əsaslıdır. Son zamanlar telekanalın onun verilişlərinin səviyyəsi həddindən artıq aşağı düşüb. Son illərdə qeyri-peşəkarlıqdan, onun məhsullarının keyfiyyətinin aşağı olmasından hiddətlənən televiziya tamaşaçılarının rəyi ilə tam razıyam. Mən yaratdığım zaman onu belə görmürdüm bütün bunlar. Vaqif Mustafayevin Space rəhbəri vəzifəsindən azad edilməsi haqda qərar qəbul etməyimə səbəb oldu. Statın sonu. Türkiyə Maarif Fondu Azərbaycanda təhsil müəssisələrinin açılmasını planlaşdırır. Bu barədə fondun rəhbəri Professor Birul Akgül məlumat verib. Akgün, Fətullah Gülənin terror təşkilatının tərəfdarlarının təhsil ocaqlarının bağlanmasına görə Azərbaycan hökumətinə təşəkkür edib. Fond Azərbaycanda öz məktəblərini açmağa və Azərbaycan xalqına dünya standartlarına cavab verən yüksək keyfiyyətli təhsil almaq imkanlarını yaratmağa çalışır. Professorun sözlərinə görə, bu məqsədlə fondun nümayəndələri Azərbaycan Təhsil Nazirliyi və Xarici İşlər Nazirliyində görüşlər keçiriblər. Uzun müddətdir ki, biz müvafiq sazişin mətni üzərində işləmişik. Qürurla və sevinclə deyə bilərəm ki, razılıq əldə edilib. Sənəd Azərbaycanın Təhsil Nazirinin Ankaraya səfəri zamanı imzalanacaq, deyə Akgün qeyd edib. Professorun sözlərinə görə saziş imzalandıqdan sonra Türkiyə fondu təkcə Bakıda deyil, Respublikanın digər şəhərlərində də məktəblər açacaq. Beləliklə, Azərbaycan Türkiyə Maarif Fondunun məktəblərinin fəaliyyət göstərəcəyi 44-cü ölkə olacaq. Bakıda açılması planlaşdırılan yeni məktəbdə təhsil prosesi 12 illik təhsil proqramına əsaslanacaq. Məktəblər beynəlxalq tələblərə uyğun olacaq. Təhsil haqqında müəyyən beynəlxalq sertifikatlar olacaq.
Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Ermənistanlı həmkarı Ara Ayvazyan arasında telefon danışığı olub. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, Xarici İşlər Nazirliyinin rəhbərləri Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il və 11 noyabr 2021-ci il tarixli bəyanatlarının icrasını, həmçinin 30 noyabr 2021-ci ildə Moskvada 3 ülkənin baş nazir müavinlərinin həmsədrliyi ilə keçirilmiş işçi qrupunun iclasının nəticələrini müzakirə ediblər. Fransanın Bordo şəhərinin mərkəzində yerləşən yaşayış binasında güclü partlayış baş verib. Şəhidlər partlayışın əks sədalarının bütün rayonda hiss edildiyini deyib, yaxınlıqdakı mağazaların vitrinlərində şüşələr qırılıb. İlkin ehtimallara görə hadisə qaz sızması nəticəsində baş verib, evə ciddi ziyan dəyib, dağılma təhlükəsi var. Hadisə yerinə xilas etmə xidməti və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. İlkin məlumatlara görə 3 nəfər yaralanıb, 2 nəfər itkin düşüb. Həlak olan Onlar barədə hələ ki, rəsmi məlumat yoxdur. ABŞ-ın səbiq prezidenti Barack Obama və həyat yoldaşı Michelle Obama tərəfindən qurulan Superme Grand Production şirkəti Netflix ilə birlikdə 6 yeni layihə üzərində işə başlayacaq. Bu barədə Zvezda məlumat yayıb. Gələcək məhsullar haqda məlumat şirkətin rəsmi saytında dərc edilib. Plan əsasən, layihələrin həyata keçirilməsi bir neçə il çəkəcək. Cütlük, bir sıra sənədli filmlər, bir serial və 4 tam metrajlı bədii film yaratmaq üçün Netflix ilə əməkdaşlıq edəcək. Filmlər melodrama, tərcüməyə hal və fantastika janrında olacaq. Amerikada olduqca maraqlı hadisə baş verib. Belə ki, ABŞ-ın Florida ştatında naməlum şəxs içərisində koronavirusa qarşı peyvənd olan avtomobili oğurlayıb. Avtomobil sahibi tibb işçisi olduğunu və peyvənd məntəqəsinə getdiyini deyib. O, növbəti məlumatları almaq üçün mühərriki söndürmədən avtomobildən çıxıb. Bu zaman avtomobili oğurusu maşını qaçırıb. Zərər çəkənin sözlərinə görə avtomobildə 30 ampulu PCR peyvəndi olub ki, bu da 150-180 inyeksiyonu. Bu ampulalar ikinci iynə vurulacaq şəxslər üçün nəzərdə tutulubmuş. Yerli fəallar şübhəlilər haqda məlumat üçün 5000 dollar mükafat elan ediblər. Müstəntiqlər hesab edir ki, avtomobili qaçıran şəxsin peyvənd barədə məlumatı olmayıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.